Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Johnny ləqəbi ilə Rusiya və MDB ölkələrində məşhurlaşan Azərbaycanlı müğənni Cahid Hüseyn dünya futbolunun məşhur ulduzu Lionel Messi ilə bir araya gəlib. Milli Az Bizim mediaya istinadən bildirir ki, sənətçi Messi ilə Səudiyyə Ərəbistanında istirahətdə olarkən görüşüb. Johnny Lionel ilə çəkdiyi selfiyəsini sosial şəbəkə hesabında izləyiciləri ilə bölüşüb. Ulduz paylaşımına əfsanə qısa şərhini yazıb.